Azad Azərbaycanda ATV xəbərə baxırsınız. Azərbaycanda koronavirusa yoluxanların sayı artsa da, bəzi insanlar hələ də mövcud vəziyyətə məsuliyyətsiz yanaşır və bununla da virusun yayılmasına şərait yaradırlar. Dəfələrlə edilən çağırışlar, xahişlər yenə də səsləndirilir. Özünüzü və ətrafınızı qoruyun. Hamımızdan xahiş edirəm. Gəlin özümüzü qoruyaq. Özümüzü bu bəladan qutaraq. Bunun təkcə bizə yox, bizim gələcəyimizə xeyri var. Bir adam xəstədirsə, o iki nəfəri yoluxdurur. İki nəfər dörd nəfəri yoluxdurur. Dörd nəfər səkkiz nəfəri yoluxdurur. Və yoluxma artır onda. Əllərinizi tez-tez yuyun. Gigiyenik bütün işləri həyata keçirdin. Çünki bunun birinci ziyanı özümüzədir. Heç olmasa böyük söz eşidək, onları dinləyək. Axı söhbət insan həyatından, sağlamlığından, doğmalarımızı itirmə təhlükəsindən gedir. Maska yoxsa süni tənəffüs aparatı sualları ilə özümüzə, yaxınlarımıza müraciət edək. Ən yaxşı tədbir odur ki, biz bu məqamda imkan daxilində izolyasiya tədbirlərinə uyğun bir həyat tərzi keçirək. İmkan daxilində evdə oturaq, məcburiyyət qarşısında sanki sən ərzaq mağazasına getməlisən və yaxud da apteka getməlisən, nəsə bir dərman almalısan. Bunlarda da sən çalışıb o maskalardan istifadə eləməlisən. Elinlə gələn toy bayramdır deyib özünü təhlükə atanlar. Bu məsuliyyətsizliyin sonu çox pis olur. Məsuliyyətli olaq ki, bəladan tez yaxa qutaraq. Zamanın sürətlənməsi isə yenə də öz əlimizdədir. Zümrüd İbrahimova, Xəyyam Nizamoğlu, ATV Xəbər.